Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Bu videonu çəkməkdə sırf məqsədim yeni marafonla bağlı sizə məlumat verməkdir. Aylıq 5 manat ödəməklə İngilis dili marafonu yaratmışam və bu marafon həqiqətən çox uğurla gedir. Bunun uğurlu nəticəsi haqqında məlumat istəyirsinizsə, bunu burada saxlayıram videonu. Siz həmin tələbələrin dəyərli fikirlərini izləyin, daha sonra isə IELTS marafonla bağlı sizlərə məlumat verəcəm. Yəqin ki, yazılan fikirləri oxuduz. Mən yaratdığım hər bir dərsdə, hər bir sistemdə çalışıram ki, keyfiyyətə önəm verim. Çalışıram ki, tələbələrin ancaq o yöndə daha da inkişaf etdirim. Və IELTS marafonunu yaratmaqda səbəbim, düzün deyəcəm, 10-15 tələbə yazdı ki, bəs IELTS marafonu yaratsa çox yaxşı olar. Və qərar aldım ki, bunu yaradım. Aylıq 15 manat ödəməklə, rahat şəkildə IELTS dərslərinə qoşula bilərsiniz. Bu necə olacaq? Həftənin bazar günü 2 saatlıq dərs sistemi olacaq qruplan və qrupda tələbə sayı çox ola bilər. 30, 40, 50, 60, 70, yəni bunu qabaqcadan deyin bilərsiniz. Həftə içi isə biz bazar günləri nə keçəcəyik isə həftə içi də həmin keçiklərimizlə bağlı praktikalar olacaq. Və mən həmin praktikalarda əlbəttə ki, sizə yazılarda feedbacklər verəcəm, speakingdə feedbacklər verəcəm, reading listeningləri praktiki verəcəm, yoxlayıb atacaqsınız və həmin hamısının strategiyasında, söz ehtiyatına kimi hamısını verəcəm sizə. Yəni, vaxtı az olub, heç bir kursa gedə bilməyənlər ola bilər və yaxud da imkan cəhətdən, ümumiyyətlə, indiki dövrdə başa düşürəm, bəzi şeylər bahadır, olan hansı ki, o bahçılığa görə heç bir yerə gedə bilməyən şəxslər üçün bu şansı yaradıram. Düzdür, deyəcəksiniz ki, nə bilim, 50 nəfər qoşulanda böyük bir pul edir. Əlbəttə ki, vallah billah, mən burada o pul məsələsinə heç yaxın durmam. Sadəcə o pulu məvacibi ona görə qoyuram ki, çünki nəyisə ödəniş eləməyəndə bəzən tələbələrdə məsuliyyətsizlik olur. Mən bunu dəfələrlə şahid olmuşam və hətta indiki marafon qrupunda da mən şahid olam. Yəni, ona görə də bu qrupu yaradıram və linki də aşağı yerləşdirəcəm. Kim istəsə, qoşulsun və ödəniş 15 manatdır. Ücək 30-40 nəfər olandan sonra biz artıq dərslərə, necə deyim, start verəcəyik. Yəni, bu marafonun məqsədi sırf IELTS-ə hazırlaşmalıdır və çalışma lazımdır ki, ən azı səviyyə A2-nin üzərində olsun. Yəni, bu qədər. Kimin nə sualı olarsa, mütləq şəkildə bildirirsin. Çox sağ olun.